Bəziləri üçün istirahət əyləncə, bəziləri üçünsə mənzil və iş başına çatmaq üçün alternativ nəqliyyat vasitəsi. Bəs skuterdən istifadə qaydaları necə tənzimlənməlidir? Əvvəllər daha çox parklarda görməyə öyrəşdiyimiz skuterlərə artıq paytaxtın demək olar ki, hər yerində rast gəlirik. Səbəbi isə çox sadədir. Mobil tətbiqə daxil olaraq ən yaxın skuteri tapırsan, həm vaxtına, həm də büdcənə qənaət etmiş olursan. Lakin bu yeniliyi digər hərəkət iştirakçıları müsbət qarşılamır. Belə ki, skuterlərin səkidə sürülməsi piyadaların, avtomobil yollarında idarə edilməsi isə sürücülərin narazılığına səbəb olur. Bu, əslində onlar üçün ayrıca yol olsa, velosiped üçün, skuter üçün, onda münasibətin pis olmaz. Amma belə yəni, piyada gəzənlərin arasında gəzməkləri biraz təhlükəli dərəkdə. Özüm də mütəmadi olaraq sürürəm, maşın da sürürəm. Amma maşınla gedirsən, görürsən ki, qabağıma çıxır skuter yolun ortasında. Amma ən azından bir kural getirilməsi gerektiğini düşünüyorum. Bəncə bu bulvarda kural getirilməsi də iyi olmuş. Çoxsaylı şikayətlər nəticəsində bulvar ərazisində və mərkəzi küçələrdə skuterlərin fəaliyyətinə tətbiq olunan məhdudiyyətlərin nə zaman aradan qaldırılacağı bəlli deyil. Dənizkənarı Bulvar İdarəsi məsələyə dünya təcrübəsinə əsaslanaraq yenidən baxacaq. Daxili İşlər Nazirliyi isə hesab edir ki, qadağa skuter sürənlər qaydalara düzgün əməl edəcəyi vaxt olmayacaq. Bu növ nəqliyyat vasitələri idarə edən şəxslərdən yollarda piyadalara, avtomobil yollarında isə xüsusilə nəzərdə tutulmuş qaydalara düzgün şəkildə riayət etməklə sürücülərə təhlükə yaratmamağı xahiş edirik. Hər bir nəqliyyat vasitəsi təyinatı üzrə düzgün şəkildə istifadə olunduqda, yol hərəkəti qaydaları düzgün şəkildə icra olunduqda, burada hər hansısa bir məhdudiyyətin tətbiq olunmasından söhbət gedə bilməz. Hazırda mövcud olan məhdudiyyətlərə skuter istifadəçilərinin münasibəti fərqlidir. Dəyək kursdan çıxmışam, şəhərə getmək istəyirəm. Mən əmin vaxt yorulmuş ola bilərəm, skuterdən istifadə etmək istəyirəm ya da daha tez çatmaq istəyirəm. Bu halda mənə skuter lazım olur. Amma şəhərin içində sürə bilmirəm. Yolda da qadağa qoymaq istəyirlər ki, qoyublar deyəsən. Ona görə alternativ yol seçilsə, velosiped yol seçilsə, hətta şəhərin içində, bu hamı üçün daha uyğun olardı. Millət üçün də daha yaxşı olardı. Hal-hazırda bizim bulvarda və bu həmin bulvarda ayrılmış alternativ yollarla həm piyadalar, həm də skuter istifadəçiləri qanunla istifadə etsələr, məncə heç kəsə problem yaranmaz. Elektrik skuterlərini icarəyə verən şirkətlərin də məsələ ilə bağlı təklifləri var. Piyadaların çoxsaylı olan yerlərdə biz aşağı sürət sistemini tətbiq edirik. Başqa zonalarda bizdə sürət 25-dir, amma burada 15 kilometrdir. Əlbəttə biz də tövsiyə edirik ki, dəbilqədən və fərqli qoruyucu vasitələrdən istifadə etsinlər. Gedilən yolun zamana nisbətinə sürət deyilir. Ancaq diqqət edək ki, həmin sürət yol kimi həyatımızı da qısaltmasın. Nəzrin Hüseynzadə, Kamran İsayev, Əntiqə Fərəcova, ASTV Xəbər.